Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Münaqişədən sonra çayxanada bir neçə dəfə atəş açıb. Oxu24.com xəbər verir ki, bu barədə Lifes Hot Telegram kanalına istinadən məlumat yayıb. Hadisə Dərbəndə Oktyabr ə çayxanasının yaxınlığında baş verib. Hadisə yerindən çəkilmiş kadrlarda həmin şəxsin silahı müəssisəyə doğru tutaraq bir neçə dəfə atəş açması və bundan sonra qaçdığı görünür. Mənbənin bildirdiyinə görə, hadisədən bir müddət əvvəl yerli sakin yaşa obyektinə daxil olaraq oradakı masa arxasında kimsə ilə söhbət edib. Söhbətdən sonra o, əlində silahla küçəyə qaçaraq həm söhbətinə tuşlayıb. Yerli Daxili İşlər Nazirliyi bizə silahın travmatik olduğunu və qurbanın 38 yaşında olduğunu bildirdi. Onlar indi hücumçunu axtarırlar, nəşr yazıb. Hadisə şahidlərinin sözlərinə görə, atışma zamanı kiçik uşağı olan kişi müəssisədən qaçıb, qadınlar yerə yıxılaraq uşaqları qoruyublar.